Video 6. Değerli vətənlər, değerli Azərbaycanlılar, söz verdiyim kimi dayanmadan Murad Dadaşov'un peçinə odun aksiyası devam edir. Çox qəribə olsa da, Murad Dadaşov'un oğlu Kamal, adıdır Kamal Dadaşov, əslində kimdir, nəçidir, nə işlə məşğuldur? Hə? Hamısını videonun sonunda biləcəksiniz və agah olacaqsınız. Dəyərlən vətənlər, dəyərli Azərbaycanlılar, məlumatı oxuyuram, direkt keçirəm öz şərhimə. Murad Dadaşov böyük övladını, yəni Kamal Dadaşovu əskərlikdən saxlatdırıb və xaricdə, yəni Amsterdamda, Hollandiyanın paytaxtı Amsterdam şəhərində lüks həyat içində yaşadır. Orada ona mərkəzdə ev, altında son model araba yaxud maşın alıbdır. Təbii ki, bu lüks həyat dediyimiz kimi dövlət büdcəsindən uğurlanmayıb, bəs hardan uğurlanıbdır? Hə? Bu gəlirlər necə hesablanır? Utanmadan hələ Murad Dadaşov cəmadın şahid olan kasıb küsubun balalarını, ailələrini təhqirmi elətdirir. Bir sual ortaya çıxır. 27 sentyabrda, belə deyim, baş vermiş vətən müharibəsi, 2-ci Qarabağ, haqlı Qarabağ müharibəsində nəyə görə Murad Dadaşovun övladı hansı səbəbdən iştirak etmədi? Məmur övladlarını dayanmadan tənqid etdik. Niyə gəlmədiniz, niyə getmədiniz, niyə iştirak etmədiniz? Bir hissəniz Türkiyəyə, ora, bura, İrana, Turana qaçdınız. Düzdürmü? Düzdür. Bəs Murad Dadaşov da mı məmurdu? Murad Dadaşova bu volyanı kim verib ki, bunun övladı Kamal adlı Dadaşov yaxud Kamal Duduşov niyə görə 2-ci Vətən müharibəsində, 2-ci Qarabağ müharibəsində iştirak eləmədi? İndi bəs sənin oğlun Murad Duduşov Vətən müharibəsində, 2-ci Qarabağ müharibəsində iştirak etməyə sən hansı haqla özünə oxşar cığazlara Azərbaycanın şəhid olan Allah qəni rəhmət eləsin. Övladların ailələrini təxribatçı mı adlandırırsan? Murad Duduşov. Sən evində olanda bir dənə yaxçı sözüm var idi. Yaxçı ananas mürəbbəsi var. Gəlsin, gələcək sənə. 7-ci video. Murad Dadaşovun peçinə odun davam edir. Pas TV-də qalın. Bura çox maraqlıdır. Sağ olun.